Mikrofon. Şair dostum ayaq saxla bu yerdə. Dənlərinə dəməsi qanəb bağdadır mənəm. Qıbrənə Kimin oğludur bu görəsən? Gəl görək. Gəl. Gəl bura. Maşallah. Səndən mi çıxırdı o səs elə? Hə? Səndən mi gəlirdi o səs? Gəl mikrofonu götür oradan. Keç ora, keç ora səndən. Təyyar sənin oğlundur. Gəl bura görmə. Hə? Get Arif baba ilə görüş. Gəl babanın yanına gəl əvvəl. Maşallah. Maşallah, maşallah. Biraz takıdım. Balaca kişi. Sen bu əminlən görüşmədin. Maşallah. Adın nədir sənin? Adın nədir? Kənan. Kənan? Səni oxumağa qoymurmu? Yoxsa nətə? Gəl atanın yanına, keç ora. Bu da son beşiklərinizdəndir yəni. Oxumağa qoymurmu səni? Yoxsa nətə? Bu Ağdamımızın son 5-i oxuyanın vaxtıdır. Çünki ondan balacaları da var. Amma keçən il bu 8 yaşında beynəlxalq uşaq muğam müsabiqəsində birinci yer tutub. Maşallah, maşallah. Amma səs, açıq deyim təyər, sənin səsindən qəşəkdir valla. İncimə, xətrinə dəyməsin. Amma doğrudan çox gözəl səsi var uşaq. Həqiqətən. Bir atabala bir şey, bir ağız oxuyun da bizim üçün. Nə olar ki? Vaxtımız varmı hələ? Xəbərlərə qədər varımızdır. Hə.
maşallah.